Hər kəsin hər vaxtı xeyirli olsun. Ümumiyyətcə son zamanlar bir söz deyirdik. Türk ordusu Azərbaycandan çıxmasın, Türk ordusu Azərbaycanda qalsın. Yaxşı. Mən də sizdən razı, mən də bu çağırışa qoşuluram. Amma ancaq və lakin bunun üçün xalq olaraq ayağa qalxmalıyıq, səsimizi, sözümüzü çıxartmalıyıq və bildirməliyik ki, həqiqətən Türk ordusu Azərbaycanda qalsın. Neynəmək lazımdır? İstəyirsən yapçısan, istəyirsən qopçusan, kimsən, müxalifətsən, iqtidarsan, fərqi yoxdur. Azərbaycanlısan mı? Onda ayın 14-ü avqusta saat 16:00-da Bakıda yaşayırsan, Türkiyə səfirliyinin önündə olmalısan. Rayonlarda yaşayırsan, o zaman icra hakimiyyətinin binasının qarşısında olmalısan. Bəli, məhz bu mitingi xalq elan eləyibdir, xalq bu mitingi istəyir, bizlər isə sadəcə siyasi blogerlər dəstək veririk, xalqın sözünü, bir insanın sözünü bir insana çatdırırıq. Yəni, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, xalq mitinq qərarı verdi. 14 avqust saat 16:00-da, yəni 4-də Bakıda yaşayırsan, o zaman gəl Türkiyə səfirliyinin qarşısına, rayonlarda, onda icra hakimiyyətinin qarşısında olub Türk ordusunun Azərbaycanda qalmasını istəməliyik xalq olaraq. Bəli, dəyərlən vətənlər, dəyərli Azərbaycan xalqı, kanala abunə olun, bəyənin və paylaşın. Sağ olun.